xatırlamıram bəzilərini. Olanı fikrimdə olan səmimi deyirəm. Bəli, ondan da uzaq. Verilişimizə başlamamışdan öncə onu vurğulamaq istəyirəm ki, yeni verilişimiz uğurlu, xeyirli, uğurlu olsun. Xoş gəlmisən. Sağ ol, minnətdaram sənə. İstədim ki, birinci verilişimdə səni dəvət edeyim. Minnətdaram. Görək, yalan olacaq ya doğru olacaq. Ən uzaq yerdən hardan gəliblər? Vüsal səhv desə, qırmızı işıq yanacaq, düz desə, yaşıl işıq yanacaq. Vüsal, buyur. Mənim yanıma ən uzaq yerdən unutmuşam əsasını, amma səmimi deyəcəm, Xırdalana bir uzaq yer, Sentrani Binəqəddən. Oradan gəliblər. Bəli, amma xatırlamıram bəzilərini. Olanı fikrimdə olan səmimi deyirəm. Bəli, ondan da uzaqlar. Bəli, yaşıl uşaqlar, düz dedi. Vüsal Bərbər Xırdalan. Bəli, Hələ ki, yaxşı gedirsən. inşallah. Deməli, Buyurun. ikinci sualımız səslənir. Ən çox verilən suallardan. Saçına xına vurursanmı? Allahdan gizlin deyilsə, bəndədən də gizliyorsun. Bəli, vurur. Bəli, uşaqlar. Deməli, ikinci sualımız da düzgündür. Keçirik üçüncü sualımıza. Vüsal, Buyur. deməli, bu günə kimi hansısa müştərini tez bazar saçını kəsmirsən. Yəni, demirsən ki, tez kəsim onun saçını. Bəli, olur. Tez. Olur. Bəli, uşaqlar, bu suala da düzgün cavab verdi. Özü bilir ki, uşaqlar, bilir ki, bu qaçınılmazdır. Qaçınılmazdır. Ona görə də Bəli. biz ürək döyüntülərindən uşaqlar başa bağladığımız barmağa və ora nəbzə bağladığımız aparatlar sayəsində biz ürək döyüntülərindən burada analiz edirik və onun düz olub olmadığını buradan işıqlardan sizə göstəririk, təqdim edirik. Vüsal, Buyur. bu günə kimi qeyd eləmirsən ki, 50-dən çox tələbən olub. Düzdür, yoxsa səhvdir? Mən sizə bir söz deyim, tam səmimi. Mən həyatda da beləyəm, yəni bu sollavuzun qarşısında da beləyəm. Mənim Bu günə kimi. bu günə qədər professional işləyən bir rahat olmasa bir 10 nəfər var sənətdə. Uçinik bağımlı. Amma sonra o olsalar işləməyib də, yəni çox davam elətdirməyiblər. Bu günə kimi nə qədər tələbən olub? Bu günə qədər çox olub mənim tələbəm. Yəni işləyən də var. Bir tələbəm olub mənim bu günə qədər bir 35-40 nəfər. 40 nəfər. Onların neçəsi işləyir? Bu dəqiqə hal-hazırda bu dəqiqə işləyəni bir rahat olar 10 nəfər. 10 nəfər. 10 nəfər işləyibmi, işləməyibmi? Səhvdir. Ola bilər. Bəlkə 9-u işləyir, ona görə. Deyəmərəm, yəni Ola ola bilər. bilər. Tam səmimi deyirəm. Bəlkə indi bir ikisi ola bilər ki, Ola bilər sənətdən, uzaqlaşır. ola bilər hər Bəli. şey. Amma çox bilirəm. Ondan da çox bilirdim. Sənin saçını kim kəsir? Mənim saçımı tələbələrim kəsir. Tələbələr. Tələbələrimə verirəm. Pis də işləyən var, Rafiq. Özüm də bu günləri yanına götürüb yüngülvari gəlmişəm. Belə də yəni yüngülvari. Özün kəsib gəlibsən. Tam kes qayçıraqla yox ha. Tam yüngülvari pastavkana maşınka ilə qardaş. Özü kəsib, kəsməyib. Düzdür. Suallarımızın demək olar ki, %98%-nə düz cavab verdin. Minnətdaram sizə. Bu da deməkdir ki, sən səmimisən. Deməli, Sağ olun. uşaqlar, profilini aşağıya taq eləyirəm. Kim tanımırsa, kim profilini görməyibsə, aşağıdan daxil olub səhifəsini izləyə bilər. Minnətdaram sizlərə. Deməli, bütün Çox bərbərləri dəvət eləyəcəyik bura. İnşallah. Yalan, doğru. Sizcə bərbərləriniz yalan danışır, yoxsa doğru danışır? Onu neyəcəyik? Burada analiz
edəcəyik. Mən də sizə Uşaqlar, sən sözləri bir denən verilişimizi yekunlaşdır. Mən də sizə mənim həyatda qardaşım, sənətdə həmkarım, sənə uğur arzu edirəm. Təşəkkürlər. Sənin hər bir gün və sevinirəm. Niyə ki səni? Məni istəyənləri, həmkarlarımı da, istəməyənləri də. Allah xeyir versin, Rafiq. Təşəkkürlər. Minnətdaram sizə. Hər şey görə qardaş. Bilmənalı şəkildə. Uşaqlar, deməli, verilişimiz sona çatdı. Özünüzə yaxşı baxın. İnşallah ki, gələn verilişimizin qonağı Hicran Axundov olacaq. Və Hicran Axundova buradan nə maraqlı sualınız varsa, videonun aşağısına yazmağı unutmayın. Həmin profilin adlarını bir-bir qeyd edəcəm, çəkəcəm. Görək ən maraqlı sualı kim verəcək? Özünüzə yaxşı baxın. Uğurlar.